Ermenistanın müdafiə nazirinin sabiq məvini Artak Zakaryanın Facebook postu İrəvan iqtidarının narahadı deyib. Çünki Ermənistan silahlı qüvvələrinin xüsusi rəsmi ordunu yox, iqtisadiyyatı tənqid edib. Onun sözlərinə görə hökumət azad bazardan bəhs edir, monopoliyanın ləğvindən danışır, amma ölkəyə xaricdən investisiya qoyuluşu yox dərəcəsindədir. "Əgər bir dövlətin əhalisi burada özünün gələcəyini görmürsə, həmin ölkəyə kim sərmayə yatırar?" deyən Zakaryan İrəvanı tərəfdaş ölkələrlə nümayəndəçiliyi stabil saxlamaqda günahlandırıb. Artak Zakaryan erm Mənsistanın indiki vəziyyətində bura kapital qoymaq istəyən investorları ağlсыз adlandırır. Qeyd etdik ki, bəzi Ermənlilərin etirazlarına əsas səbəb Ermənistanın Rusiya ilə soyuq münasibətləri və bəzi birliklərdən çıxmaq istəyidir. Amma Qademtə istisnası ilə Paşinan hökuməti MDB və Avrasiya iqtisadi birliyindən çıxmaq istəmədiklərini bəyan edib.